Türkiyəyə məxsus gəmi Qvineya körfəzində Nigeriyalı piratlar tərəfindən ələ keçirilib. Gəmidə olan yeganə Azərbaycan vətəndaşı Fərman İsmailov öldürülüb. Mövzu ilə bağlı Mövlud Çavuşoğlu Fərman İsmailovun nəşinin Azərbaycana göndərilməsini təmin edəcəyini bildirib. Stat. Gəmi Qabonda limanına çatandan sonra Fərman İsmailovun nəşinin Azərbaycana göndərilməsi üçün addımlar atılacaq. Yanvarın 23-də Türkiyə şirkətinə məxsus Mozart adlı gəmiyə Nigeriya sahillərində dəniz quldurları tərəfindən hücum edilib. Gəmidə olan 19 nəfərdən 15-i girov götürülüb, bir nəfər isə öldürülüb. Öldürülən şəxs Azərbaycanlı mühəndis Fərman İsmailovdur.